Salam hörmətli izləyicilərimiz. Deməli, Buzovna Alballıq deyilən ərazidə 2 mərtəbə həyət evinin çəkilişinə gəlmişik. Ev ümumi olaraq 6 sotda inşa olunub, 2 mərtəbəli. Evin təmirə ehtiyacı var. Həyəti genişdir. Bu hissəni bağ kimi saxlayıblar. Bağ kimi. Burada baseyn də var. Bu hissə isə yay mətbəxi kimi nəzərdə tutulub. Bura mətbəx, burada oturmaq üçün bir yer. Yəni yay mətbəxi kimi nəzərdə tutulub. Baseyni var, düzdür. Bu dəqiqə işlək vəziyyətdə deyil, burada yaşayış yoxdur. Yəni baseyni bərpa eləmək olur. Qazı, suyu, işığı daimdir. Torpağımızın çıxarışı var. Ev 2 mərtəbə, 4 otaqdan ibarətdir. Evin də 4 tərəfindən keçidi var. Ətraf tam yaşayışdır. Ətraf tam yaşayışdır. Yəni bu evi bağ kimi də alıb istifadə eləmək olar. Gündəlik yaşayış kimi də istifadə eləmək olar. Daxil olaq evə. Evə daxil olan kimi belə bir hol hissəsi var. Bu sağ tərəfdə şkaflar yığılıb. Bura evimizin mətbəxidir. Bura evin ümumi sanitar qovşağıdır. Birinci mərtəbənin sanitar qovşağıdır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə də 3 yataq otağı var. Pilləkəndən çıxan kimi belə bir balaca koridordur. Sağ tərəfdə yekə bir otaq. Otaqdan balkona da çıxışı var. Bu ikinci otağı. Bu da üçüncü otağıdır. Bu da ikinci mərtəbənin sanitar qovşağıdır. Ayrı-ayrılıqda həm birinci, həm ikinci mərtəbədə sanitar qovşağı var. Bir də qeyd eləyim, hörmətli izləyicilərimiz, Buzovna Alballıq deyilən ərazidədir. 6 sotdadır, 2 mərtəbədir. 2 mərtəbə, 4 otaqdan ibarətdir. Evin təmirə ehtiyacı var. Torpağımızın çıxarışı var. Yəni bu ərazini tanıyanlar bilir ki, burada yəni bu qiymətə ev normal qiymətdir. Bu evimizin start qiyməti 165 min manatdır. İnşallah real alıcı olsa qiymətdə razılaşmaq olar. Allah satanın da alanın da xeyrini versin inşallah.